Salam, değerli Azərbaycanlılar, hər birinizi salamlayıram sizinle. Mən siyasi blogger Orxan Ağayevdir. Elmar Məmmədiyarovun ölkədən çıxışına qadağalar qoyulur. Bəli, İlham Əliyev bu qadağanı ona görə tədbiq edib ki, öz aləmində bu insan Azərbaycanda qalsın və Azərbaycanın milyonlarını, belə deyək də, başqa yerə aparmasın. Buradan həmən o dibil İlhama səslənirəm. İlham Əliyev, sən bilmirsən ki, Elmar Məmmədiyarovun Dubayda, habelə New York'da, habelə Rusiyada və Avropanın digər ölkələrində neçə dənə evləri, şirkətləri var və obyektləri var, otelləri var. Siz xainsiniz. Azərbaycan xalqından oğurlanan pulları Elmar Məmmədiyarovdan almaq əvəzinə və onu Azərbaycan xalqına qaytarmaq əvəzinə siz durub onun ölkədən çıxışına stop qoyursunuz. O ölkədən çıxmasa da oliqarx kimi yaşayacaq. Eldar Mahmudov oliqarx kimi yaşamır və digər nazirlər oliqarx kimi yaşamırlar, yaşayırlar. Onları ha ölkədən stop qoy, ha ölkədən çıxart. Onlar hara getdisə, orada öz güzaranlarını quracaqlar. Çünki Azərbaycan xalqının milyonlarını onlar talan ediblər. Sən isə ölkə başı olaraq heç onlara zərrə qədər də toxuna bilməzsən. Çünki bilirsən ki, onlar sənin zibillərini, iç üzünü bilirlər. Və ona görə də qorxursan İlham Əliyev, özdə it kimi.